Göylər kənd sakini Toğrul Salahova məxsus qoyunlar sahibsiz itlərin hücumuna məruz qalıb. Toğrul Salahovun sözlərinə görə qardaşı qoyunları tövləyə salmaq istəyəndə ətrafda it sürüsü olub. İtləri ərazidən uzaqlaşdırdıqdan sonra 3 qoyunun parçalandığını görüb. Mən bu Uçaskovya'da məlumat verdim, icra nümayəndəsinə də məlumat verdim. Baytarı da çağırdım. Baytar baxdı buna, dedi bu quduzluğun əlaməti var bunda, dəymən tezdən aparıb yandıracaq bunları. Bu sabah bu uşaqlarımız bizim quduzluğa tutulanda, bu quduzluq bu axırı nətər olacaq bilinmir. Bu baynanda deyirlər ki, yəsiz itləri vurmaq icazəsi yoxdur. Bu qonşu kətlər də gətirib bu kətdə itləri azdırırlar. Bu yolun qırağı deyənə gətirirlər itləri burada azdırırlar. Buna bir tədbir görülməlidir. Göylər Kənd Baytarlıq İdarəsinin səlahiyyətli nümayəndəsinin iştirakı ilə ərazi dezinfeksiya olunub. Tələf olmuş heyvanlarsa sakinlərlə birlikdə kəndin ərazisindən uzaqlaşdırılaraq məhv edilib. Hardasa bir 15 gün bundan qabaq bir dəfə də olmuşdu. Sonra bir başqa qadının həyətinə keçib, həmin o sahibsiz itlər, orada da belə bir dəfə, orada da 5-6 heyvanı belə öldürmüşdülər, yaralamışdılar. Söz yoxdur, tədbiri aparmışıq. Kənd sakinlərinin sözlərinə görə bu, ay ərzində 3-cü hadisədir və nəticədə itlər 15-dən çox qoyunu parçalayıb. Bununla bağlı dəfələrlə yerli orqanlara müraciət etsələr də hələlik heç bir tədbir görülməyib. Bizim qorxumuz əsas ondan ibarətdir ki, bu sabah inanlarım valla qorxa, bax mən 30 yaşım var, çıxa bilmirəm kəndə. Deyirlər itləri vurmaq olmaz, bəs itlər insanları dağdanda necə, heyvanları dağdıb ziyan verəndə necə, niyə vurmaq olmur ki? Hələ bir həyətə girib iti parçalayıblar, bunlar nədirsə, bu itlər iti də parçalayırlar, it iti yer, həm iti də yeyirlər. Kənd sakinləri sahibsiz itlərin əhaliyə də hücum edəcəyindən narahatdılar. Gülşən Aslanova, Cavanşir Seyfəddinoğlu, Şamaxı.